Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Nizami rayonunda 18 mərtəbəli yaşayış binasında yanğın olması barədə məlumat daxil olub. Bu barədə bir qaza Fövqəladə Hallar Nazirliyindən mətbuat xidmətindən məlumat verilib. Nazirliyin dövlət yanğında mühafizə xidmətinin yanğında mühafizə bölmələri və xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri yanğının baş verdiyi əraziyə cəlb olunub. İlkin məlumata əsasən binanın şaxtasında elektrik naqilləri yanır. Hazırda yanğın söndürmə işləri və digər təxirə salınmaz xilas etmə tədbirləri həyata keçirilir. Əlavə məlumat veriləcək.